Salam əziz dostlar. Hətta dövlət ipotekası ladan ala biləcəyiniz ev sizə göstərirəm. O qiymətə ki bu ev satılır. Ha? Bu qiymətdən 50 min bahasına dişildirlər bu evi. Mən yenə də təəccüblənməzdim. Çünki həqiqətən bu qiymətə dəyir. 5 otaqlı, bütün əşyaları ilə bərabər, xırdaların giriş hissələrindən, prospektə yaxın. 5 otaqlı, kubçalı, bütün əşyaları ilə bərabər satılan evdir. Yenə də deyirəm, indi qiyməti axırda deyəcəm mən sizə. Amma o qiymətdən 50 minə baha satsaydılar, mən yenə də təəccüblənmərdim. Yəni ki, demərdim ki, bu bahadır. Deyərdim, normal qiymətdir. Ev aşağılı, yuxarılı 160 kvadratdır. Otaqlar çox genişdir. 1-ci mərtəbədə bir qonaq otağı, bir yataq otağı və bir mətbəx. Gör mətbəx nə boydadır? Və bütün əşyaları ilə bərabər. Banka müraciət etmişsiz. Bank sizə pul ayırıb. Deyir ki, qardaş, get ev tap kilən, gəl alıq satqı edək. Bax, şəxsən mən heç bir binanın seçməzdim. Bax bu evi seçərdim. Niyə görə? Çünki geniş, qəşəng. Qonağın gələndə adamın üzü ağ olar bax belə evdə. 3 otaq da yuxarıdadır və sanitar qovşaq yuxarıdadır. Cəmi 5 otaqlıdır bütün əşyaları ilə bərabər 85-90 kvadrat mənzilin qiymətinə, cəmi 125.000 manata. Yenə deyirəm 50 min bahadır şeydlər bu məni evi. Mən təəccüf olunmazdım. Qaşan getdi, kim alsa Allah xeyir versin. Sağ olun.